Gelişin sponsoru Bakı Sığorta. Qayğı keş sığorta. Piyadalar yol hərəkətinin ən təhlükəli və ən müdafiəsiz iştirakçıları. Piyadalara qarşı necə hərəkət eləmək lazımdır? Piyadalar hər şeydə düzdürlərmi? Bütün yollarda onlara yol verilməlidirmi? Biləcəksiniz, avtostopda. Yolda itirilən hər bir insan bizim üçün faciədir. Fərq etməz, həmin şəxs sürücü, sərnişin və ya piyadadır. Hərəkət iştirakçıları arasında ən müdafiəsizi isə piyadalardır. Avtomobildə olan təhlükəsizlik kəməri, airbag kimi qoruyucular piyadada olmur. Avtomobil dəmirdən, piyada isə ətdəndir. Dəmir avtomobil öz sərnişinini qoruduğu halda, piyada isə yalnız özünə güvənə bilər. Ancaq bütün hallarda hər iki tərəfdə insan itkisi olur. Piyadaların yol keçməsi və nə üçün belə keçməsi haqqında çox danışmaq olar. Amma bu məsələnin bir həlli yolu var. Cərimələrin sərtləşdirilməsi və piyada keçidlərinin düzgün quraşdırılması. İkinci ilə bağlı bir sıra problemlər olsa da, piyada keçidlərlə bağlı məsələ demək olar ki, rahatdır. Cərimələr isə aşağıdır. 20 manat. Məbləğdən əlavə cərimənin tətbiqi də zəifdir. Dövlət yol polisi gücünü daha çox sürücülərin cərimələnməsinə və yolların tənzimlənməsinə yönəldir. Amma yola çıxan hər bir kəsi dövlət yol polisi qorumalı, onlara nəzarət etməlidir. Amma bu baş verirmi? Dəfələrlə reydlər keçirilir və dəfələrlə cərimələr yazılır. Bununla da bitdi. Sovet dövründə eyni problem var idi. Nəqliyyat və piyada problemi şəhərimizdə hələ də həll olunmayıb. Yeraltı keçidlərə bu etinasızlığın səbəbi nədir? Görəsən bu bığlı saqqallı kişilər, bu gül balalarını gəzməyə çıxaran analar niyə belə mədəniyyətsizlik edirlər? Axı küçə hərəkətinə əməl eləmək şəhər mədəniyyətinin tərkib hissəsidir. Piyadanın bu cür yol keçməsinin bir səbəbi var. Cəzasızlıq. Yol polisi daha çox sürücülərlə məşğul olduğundan, piyadaların böyük faizi bu cəzalardan kənar gəzir. Üstəlik, bizdə insan olaraq belə bir his var. Mənə heç nə olmaz. Gəlin mənə heç nə olmaz deyib, yol keçənlərin başlarına gələnlərə baxaq. Anama deyil. Anama deyil. Dağlar edən gözləri gülər, gülər, gülər.
Yol polisindən verilən statistikaya görə qəzaların 52% piyadaların vurulması ilə nəticələnib. Burada iki tərəf var. Vurulan və vuran. Birincidən başlayaq. Yol hərəkəti haqqında qanuna əsasən piyadaların vəzifələri müəyyənləşdirilib. Həmin vəzifələrə piyadaların keçidlərdən keçməsi, yolun təhlükəsizliyinə əmin olması və s. qeyd olunub. Amma qanunda qeyd olunmayıb ki, piyada bundan necə xəbərdar olmalıdır. Sürücü qaydaları bilməlidir. Bunun üçün o ya sərbəst hazırlaşaraq kitabdan oxuyur, ya da sürücülük kurslarına gedir. Bəs piyada necə və hardan öyrənməlidir? Mən inanmıram ki, bizdə hansısa piyada oturub öz vəzifələri haqqında qanun açıb oxusun. Deməli, təbliğat olmalıdır. İlk təbliğat uşaq bağçası və məktəbdən başlanır. Ali məktəbdə və iş yerlərində davam etməlidir. Hər bir idarədə bu vəzifələr təbliğ olunmalıdır. Boş piyada keçidlərinin yanlarında sosial reklamlar asılmalıdır. Piyada keçidləri önündə həmin ünvanda baş vermiş ağır yol qəzaları görüntülənən videolar yayımlanmalıdır. Piyada hər yerdə öz haqqında informasiya görməlidir. Yol polisi isə öz işini necə var, elə də davam etdirməlidir. İkinci bir məsələ isə piyadaların cərməsi ilə bağlıdır. İstədik, istəmədik, biz cibimizi sevirik və cibimizə ziyan vuran hər bir şeydən uzaq durmağa çalışırıq. 20 manatlıq cərimə, çox yox, 40 manat olsa, bu zaman piyadalar piyada keçidi axtaracaqlar. Lakin burada qanunun hər kəsə tətbiq olunması da əsasdır. Yəni piyada yolu düz keçmirsə, mütləq cəzalanmalıdır. Ən azı heç olmasa utandırılmalıdır. Bugünkü sorğumuz keçidlərlə bağlıdır. Gəlin görə bu şəhər sakinləri keçidlərdən nə dərəcədə istifadə edirlər? Sağ ol, qardaş. Keçiddən nə üçün istifadə etmirsiniz? Ha? Keçiddən nə üçün istifadə etmirsiniz? Keçiddən? Keçiddən keçmək var, burdan gəldiyilər. Keçid o üzərdə, burdan bura keçdiyilər. Avtobusa minəcədim, fikrimi dəyişdim. Avtobusa. Çox sağ ol. Keçiddən nə üçün istifadə etmirsiniz? Ana keçik. Ayağı biraz xəstədir, patamış çətindir o keçidən. Keçiddən nəyə görə istifadə edirsən? Yolda maşınlar var, keçmək olmur. Bəs keçiddən istifadə etməyənlərə nə məsləhət görərsən? Keçiddən keçsinlər. Çox sağ ol. Məsləhət görürəm ki, keçiddən keçsinlər. Bir də ağılma olsunlar ki, maşın öldürməsin onlar. Keçiddən istifadə etmək və yenə də keçiddən istifadə etmək. Bizdə piyadalar adətən yolu məhz belə keçirlər. Amma piyada yolu belə keçirsə və qaydaları pozursa, sürücü nə etməlidir? Əslində, sürücünün hərəkətlərlə bağlı yol hərəkəti haqqında qanunda iddialar var. Hadisələrin baş verməsində iştirak edən ikinci tərəf isə sürücülərdir. Amansız, diqqətsiz və məsuliyyətsiz sürücülər. Bu sübut olunub ki, bizim sürücülər sanki yola çıxan zaman hər hansı bir avto yürüşün iştirakçısı olduğunu düşünür və əyləcin yerini unudur. Baş vermiş qəzalara baxdıqda görərik ki, sürücülər özləri də qayda pozurlar. Ara məsafəsi düzgün seçilmir, sürət yüksək və sükan arxasında diqqətsizlik. Yol hərəkəti haqqında qanuna əsasən, sürücülər piyada keçidinə artıq ayaq qoyduqda mütləq dayanmalıdır. Bu, mütləqdir. Amma bizdə neçə faiz sürücü buna əməl edir? Statistika göstərir ki, 52% sürücü bu qanundan ümumiyyətlə xəbərsizdir və ya özünü xəbərsizliyə qoyur. Bəs sual yaranır. Əgər piyada düzgün olmayan yerdən keçirsə və bu zaman sürücü onu vurarsa, kim məsuliyyət daşıyır? Bu suala hüquqşünas Mustafa Abbasbəyli cavab verir. Keçmiş əsəri cinayət qanunvericiliyinə əsasən sürücü yol nəqliyyat hadisəsi zamanı üçüncü şəxsin ölümü ilə nəticələnən hadisə törətdikdə şəxsin təqsiri deyil, onun hadisənin qarşısını almağa texniki imkanının olub-olmaması məsələ araşdırılırdı. Və müəyyən edildikdə ki, şəxs yol nəqliyyat hadisəsi zamanı hadisənin qarşısını almağa texniki imkanı var idi, həmin şəxs cinayət məsuliyyətinə cəlb edilirdi. Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən, yeni qanunvericiliyinə əsasən 1999-cu il 30 dekabr tarixli Cinayət Məcəlləsinin qəbulu ilə bu məsələyə baxış yeniləndi, baxış dəyişdirildi. Belə ki, Cinayət Məcəlləsinə 263-cü maddə daxil edilərək yol hərəkəti və nəqliyyat vasitəsinin istismarı qaydalarının pozulması adı verildi. Yəni, həmin maddəyə əsasən, sürücü yol nəqliyyat hadisəsi zamanı piyadanı vurduqda ona zərər və ya ölümü ilə nəticələnən hadisə baş verdikdə, həmin şəxsin hərəkətlərində yol hərəkəti qanunvericiliyin və nəqliyyat vasitəsinin istismarı qaydalarının pozulması hallarını aşkar edilmədikdə, şəxs cinayət məcəlləsinə cəlb edilmir. Əksinə, belə hallarda piyadanın təqsiri müəyyən edilir və nəqliyyat vasitəsinə dəymiş zərər piyada tərəfindən ödənilməsi müəyyən edilir. Piyada ölümləri ilə bağlı hadisələrin azalmasında cərimələrin artırılması təbii ki, çıxış yoldur, amma bu kifayət deyil.
Çünki bəzi hallarda cərimə olsa belə, nə yeraltı keçid, nə yerüstü keçid yoxdur. Bu halda piyadalar məcbur yolları keçmək məcburiyyətində qalırlar. Ona görə hesab edirəm ki, cərimələrin artırılması ilə bərabər yeraltı və yerüstü keçidlərin sayının artırılmasına ciddi zərurət var. Bəli, qanunvericiliyə əsasən piyada məsuliyyətdən azad oluna bilər. Amma bu o demək deyil ki, sürücü yolda diqqətsiz olmalıdır. Çünki bugün sürücü olan sabah piyada ola bilər. Yollarda bir-birimizi qırmayaq.